Hər vaxtınız xeyir, problem efirdədir. Bizə yaxın olun ki, birlikdə problemlərdən uzaq olaq. Birliyimiz isə sizin bizə ünvanladığınız şikayət məktublarından başlayır. Həmin məktublarda işıqlandırılmasını istədiyiniz problemlə yanaşı, şəxsi məlumatlarınız, ad soyadınız, əlaqə nömrəniz, şəxsiyyət vəsiqənizin nömrəsi əks olunmalıdır. Ünvanımız isə Nərimanov rayonu Əhməd Rəcəbli küçəsi 221-dir. Göndərdiyiniz məktublara diqqətlə yanaşacağımıza söz veririk. Beləliklə başlayırıq. Verilişimizə müraciət edən Nailə Mirzəyeva dələduzlar tərəfindən aldadıldığını iddia edib. O, Abşeron rayonu Saray qəsəbəsindəki evinin qızına sələm verən şəxs tərəfindən qeyri-qanuni yolla mənimsənildiyini deyib. Problem verilişi olaraq sözü gedən məsələni araşdırmışıq. Araşdırmamız zamanı bir sıra maraqlı məqamlar üzə çıxıb. Əslində məsələnin nə yerdə olduğunu öyrənmək istəyirsinizsə, sujeti izləyin. Evi saxta yollarla öz adına keçirdi, daha sonra isə qızımı doğmalarını öldürməklə hədələdi. Bu eşitdiklərinizə adətən filmlərdə rast gəlmişsiniz. Amma bu film deyil, Mirzəyevlər ailəsinin yaşadığı real hadisələrdir. Verilişimizə şikayətlə üst tutan Nailə Mirzəyeva iddia edir ki, evi planlı şəkildə əlindən alınıb. Ən yaxşısı baş verənləri daha ətraflı şikayətçinin öz dilindən eşidək. Sənədləri verdiyi qızıma geçsin, qupçanı həll eləsin, sənədləri düzəltdirsin. Qızım sənədləri düzəltdirdi. Qupça həll olunandan sonra, sənəd düzəldəndən sonra da planlı şəkildə olub bu iş. Kimsə bilib ki, bu qupça düzəldi, gedib salona. Kimsə əli ilə xəbər verilib bu dələduza. Abşeron rayonu Saray qəsəbəsi Etibar Hacıyev 28 ünvanında yaşayan Nailə xanım deyir ki, 20 yaşlı qızım Züleyxa Mirzəyeva gözəllik salonu açmaq üçün sələmə pul alıb. İndi isə yığılan borclara görə evimizi saxta yollarla əlimizdən alırlar. Bu Mehdi Hüseynov dələduz insandır. Bunu bütün Abşeron tanıyır. Gedib salona, deyib ki, mən sələməyə pul verirəm. Qız deyib ki, əyən verirsənsə, mənə 3500 pul ver, mən arendiyə götürmüşəm, mən bu salona alım nə lazımdırsa. Sonra sizə qaytarıram. Bu pulu gətirib verib, pulu verəndən sonra deyib ki, siz mən pulu onda verirəm, siz mənə nəsə sənəd verə biləsiniz, əlimdə sənəd olsun. Bunun da əlində elə sənəd elə varmış. Deyib, sənədi verim, inanıb da insandır. Şikayətçi Nailə Mirzəyevanın sözlərinə görə qarşı tərəf evi öz adına keçirmək üçün qızına hədə qorxu gəlib. Qızımı bir gün gəlib götürüblər, Sumqayda da yox, aparıblar Xətayə. Bakıda Xətay rayonunda buna bilmədən hədə qorxu gəliblər. Qardaşı var 10 yaşında, oğlu var 5 yaşında. Belə hədələyiblər ki, oğlunu oğrayacaq, qardaşını oğrayacaq, buna qol çəkməlisən. Bu uşaq da buna qol çəkib, deyib belə, elə bir yolla eləyiblər ki, bu qol çəkib bu uşaq buna. Qol çəkəndən sonra onda bilib ki, bunlar ücəyə bunu qoydu notarusda, maşınla gəlmişmişlər. Özləri qaçıb çıxıb gediblər. Bu qız onda başa düşüb. Qız mənə deməyib, anam xəstə. Atam bilməsin, atam bilsə infarkt keçirdər, anam da xəstə deməyir. Nailə xanım deyir ki, Mehdi Hüseynov adlı şəxs dəfələrlə yaşadıqları evə gələrək ailə üzvlərinə qarşı təhqiramiz sözlər işlədib və onları evdən çıxmağa məcbur edib. Bir ildən sonra gördüm, icraçılar gəldi, tökülüşdü həyətə, özəl çəkilişlər gəldi ki, çıxın, bu ev mənimdir. Mənim xəbərim yox, heç nədən mənim xəbərim yox. Mənim yoldaşım pul götürüb, 15 min biz pul götürüb, biz evi remont eləmişik. Hələ biz o pulu ödəyib qutarmamışıq. Mən belə bilsəm, mən pul götürüb evi remont eləyərəm, eləməli, amma bu əvvəlcədən gələrdi, deyərdi ki, atağın, anon qolu olmalıdır, valideynləri görüm, gedim evin proyektini görüm, bəlkə heç bu 27 minli evdir, 5 minli evdir. Gələrdi, proyekti görərdi, mən də bu insanı tanıyardım ki, bilərdim ki, mənim evim satılıb da. Mən də bu insanla söhbət eləyərdim, bizim indiyə kimi evdə, ev algı satqısı olunmayıb, elə söhbət də olunmayıb ki, mən evimi niyə satmalıyam axı? Bizə hədə qorxu gəlir, sizi belə maşının arxasına bağlayacaq, uşağınızı sürüyəcəm o başa, bu başa. Çox biz nəlanki sözlər, təqqirlər eləyirdi, inanın mən çıxmamışam. Mirzəyevlər ailəsinin qonşuları isə özlərini bütün baş verən hadisələrin şahidi kimi təqdim edirlər. Qonşular ailənin qızı Züleyxa Mirzəyeva haqqında danışmaq istəməsələr də, ailə başçısının bugünkü halına acıdıqlarını deyirlər. Mərdiyevə Züleyxa özünün yaxşı geyim keçinməsi üçün və uşağının yaxşı geyim keçinməsi üçün can atırdı pul qazanmağa, pul tapmağa. Yəni bu da təbii idi də.
Buna göre de bunu əhatə eləyənlər buna yönəldiblər ki, sənə pul lazımdırsa, faizlə pul verən adamın yerini biz deyək. Bunu deyiblər Hüseynova Arzunu, ünvanını veriblər və bu yönəlib ora. Hüseynova Arzu imtina etməyib. Bu bir neçə dəfə pul götürəndən sonra bunun əri Hüseynov Mehdi tanış olur bu qızla. Yəni bu ər-arvad işbaz adamlardır. Onlar adamları tanıyırlar və tanımaq istəyirlər ki, kimlə iş görürlər. O da gəlib bu qızla kontakta olub, baxıb görüb ki, bu zavallını tuzağa salmaq çox asandır. Arvadına deyib, nə qədər pul istəyir, ver. Qeyd edək ki, bütün bu baş verən hadisələrdə birbaşa iştirak edən ailənin qızı Züleyxa Mirzəyeva ilə dəfələrlə əlaqə saxlasaq da müsahibə verməkdən imtina etdi. Mirzəyevlər ailəsində görüb eşitdiklərimizdən sonra ailənin təqsirləndirdiyi tərəflə əlaqə saxlamağa çalışdıq. Qarşı tərəf Mehdi Hüseynov əvvəlcə müsahibə verməkdən imtina etsə də, dostları ilə məsləhətləşdikdən sonra müsahibəyə razı olduğunu bildirir. Mən qanunu rəsmi formada alqı-satqı eləmişəm notarusda. Notarusda alqı-satqı eləmişəm, razılaşma yolu ilə pulum vermişəm ona. Pulum verəndən sonra razılaşıb və məndən uzaqlaşıb gedib. Təzədən də bundan xahiş eləmişəm ki, imkan varsa evi boşaldasınız. O məndən vaxt istədi 3 ay. 3 ay vaxt istədi ki, xahiş eləm, mənim yaşamağa yurdum, yövüm yoxdur. Dedim 5 ay qal. 5 ay olub 1 il 8 aydır. Artıq buna hər dəfə xahiş edirik ki, evdən çıxmaq lazımdır. Mehdi Hüseynov deyir ki, Nailə xanımın bütün bu ittihamları əsasızdır. O, qanundan kənar heç bir iş icra etməyib. Mən rəsmi olaraq borc müqabiləsi bağlamışam ona. Heç bir, mən bugün elə imkanım yoxdur ki, ona mən pul verəm faizlə. Mən rəsmi, notarusda rəsmi borc müqabiləsi bağlamışam. 11.100 manat. Budur məsələ. Mən heç bir faizlə ona pul verməmişəm. Bu mənim mülkiyyətimdir. Bu mənim mülkiyyətim olduğuna görə mən istənilən vaxtora girmək hüququm var. Onu heç kim mənə qadağa qoya bilməz. Mərdə Zülaxa mənə qadağa qoya bilməzsən ora girmə. O mənim mülkiyyətimdir artıq. Bugün mən hüquq şəxsəm ki, o evə girib çıxmağa. Orada yaşamaq onun hüququ yoxdur. Bu hüquq bizə verilib. Yalnız Azərbaycan Respublikasının adından qətnamə var bu barədə. Mehdi Hüseynov aylar öncə ailəyə evdən çıxmaq üçün vaxt verdiyini deyir. Hazırda Nailə Mirzəyevanın yaşadığı evin qanuni şəkildə özünün mülkiyyətində olduğunu bildirir. Evi tərk eləsin. Artıq o bilir ki, bugünkü gün. O, artıq o məsələlərdən bəllidir ki, bu ev ona məxsus deyil. Mən pulumu verib ev almışam, məzrim. Necə mi? 27 min. 27 min verib pulundan ev almışam, rəsmin. 27 min. Ne var orada da, sənədlərdə də var, qətnamədə də yazılıb. Ali məhkəmə qərarında da yazılıb. İcraçılara müraciət eləyəndə, icraçılarda Hilal Nəcəfov buyurdu ki, burada digər şəxslər var. Mən digər şəxslərlə heç bir müqavilə bağlamamışam. Mənim müqaviləm yalnız Mərdiyev Züleyxan alıq-satqım olub. Züleyxan alıq-satqım olduğu zamanı Züleyxan mənə deyib ki, narahatçılığa səbəb yoxdur, mən istənilən vaxtda. Sonra atası ilə danışıb. Atası dedi ki, mənə ki, bəs oğul qoy, biraz da qalsın. Mən çalışacağam, bunu tez bir zamanda yoluna qoyacağam. Məlum oldu ki, şikayətçi Nailə Mirzəyeva bu problemlə bağlı dəfələrlə məhkəməyə müraciət edib. Məhkəmənin verdiyi qərarlar Mehdi Hüseynovun xeyrinə olub. Amma o hələ də icraçıların işi icra etmədiyindən şikayətlənir. Onu da öyrəndik ki, Züleyxa Mirzəyeva öz imzası ilə bütün bu baş verən proseslərdə iştirak edib. Yəni, bu məsələdə qanundan kənar heç nə yoxdur. Yazın gəlişi ilə yaşıllaşan paytaxtımıza daha artıq gözəllik qatmaq məqsədi ilə Bakı şəhər və paytaxt rayonları icra hakimiyyətləri tərəfindən işlər görülür. Şəhərdəki ağaclar yuyulur, yaşıllıqlara qulluq edilir. Əməkdaşlarımız bu prosesləri izləyiblər. Ölkə başçısının tapşırıqlarına uyğun olaraq, Bakı şəhər və paytaxt rayonları icra hakimiyyətləri tərəfindən paytaxtda yeni yaşıllıq zolaqlarının salınması, ekoloji tarazlığın bərpası və ətraf mühitin mühafizəsi istiqamətində işlər davam etdirilir. Qeyd edək ki, yaz-əkim mövsümü ilə əlaqədar bu işlər daha da genişləndirilib. Ağacların yuyulması, çəmənliklərin bərpası, ağacların ətrafının təmizlənməsi, gövdə ətrafı çalaların qazılması, sahələrə gübrələrin verilməsi və s. işlər həyata keçirilir. Bu gün də Nizami rayonunda gördüyünüz kimi ağacların yuyulması, yaşıllıqların salınması, gövdə ətrafı çalaların düzəldilməsi, gübrə, üzv və mineral gübrələrin verilməsi həyata keçirilir. Bu proses bir Bakı şəhərinin mərkəzində yox, eyni zamanda bütün ətraf rayonlarda da rayon icra hakimiyyətinin başçılarının təşəbbüsü ilə
Yaşıllaşdırma Təsarifatı Birliyi'nin birlikdə bu proseslər hər yerdə həyata keçirilir. Görülən işlər çərçivəsində mərkəzi küçələrdə xüsusi rəng çalarlarına malik olan və Bakı şəhərində yaşıllıq sahəsində yeni rənglərin yaranmasına səbəb olacaq yeni növ hind yasəmənləri əkilir. Ağacların yuyulması ilə yanaşı kommunal xidmətlərin avtonəqliyyat vasitələri və əməkdaşları tərəfindən prospekt və küçələrin, səkilərin kənarlarını və buradakı işıq dirəklərini, yol kənarındakı müxtəlif məhəccələrin yuyulması həyata keçirilir. Qeyd edək ki, bu kimi aksiyalar mövsümün sonuna dək paytaxtın bütün rayonlarında keçiriləcək. Avtomobillərin nasazlığının yol qəzalarına səbəb olması danılmaz faktor. Elə Daxili İşlər Nazirliyi Baş Dövlət Yol Polisi İdarəsi texniki baxışdan keçirilməsi ilə bağlı sürücülərə bir daha müraciət edib. Qeyd edək ki, texniki müayinə mərkəzləri bayram günlərində də fəaliyyət göstərir. Növbəti sujetimiz elə bu barədədir. Daxili İşlər Nazirliyindən verilən məlumata görə martın 20-sindən 24-nədək Azərbaycanın avtomobil yollarında 8 yol nəqliyyat hadisəsi baş verib. Nəticədə 9 nəfər ölüb, 5 nəfər xəsarət alıb. Daxili İşlər Nazirliyi Baş Dövlət Yol Polisi İdarəsinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Namidan Piriyev bütün yol hərəkəti iştirakçılarını bayram günlərində yollarda daha diqqətli olmağa və yol hərəkəti qaydalarına riayət etməyə çağırıb. Yollarda qəzaların qarşısının alınması, hərəkət iştirakçılarının təhlükəsizliyinin, onların rahat və fasiləsiz hərəkətinin təmin olunması, hər kəsin mənzil başına sağ-salamat çatması, eləcə də bayramın xoş əhval-ruhiyyə ilə keçirilməsi üçün dövlət yol polisi əməkdaşları bu müddət ərzində gücləndirilmiş iş rejimində xidmət aparır, küçə və yollarda nəzarət gücləndirilib. Baş dövlət yol polisi idarəsi bütün hərəkət iştirakçılarına, xüsusilə də sürücülərə yollarda diqqətli olmağı, sükan arxasında yorğun, yuxulu, dərman preparatlarının təsiri altında və ya sərxoş vəziyyətdə əyləşməməyi, yol hərəkəti qaydalarına ciddi riayət etməyi, yola çıxmazdan əvvəl nəqliyyat vasitəsinin texniki sazlığını yoxlamağı, piyadalara isə yolu yalnız onlar üçün müəyyən edilmiş yerlərdən keçməyi, valideynləri az yaşlı uşaqları küçələrdə nəzarətsiz qoymamağı tövsiyə edir. Təəssüf ki, yol qəzaları bir çox hallarda həm də avtomobillərin nasazlığı ucubatından baş verir. Odur ki, nəqliyyat vasitəsinin texniki cəhətdən saz vəziyyətdə olması yol hərəkəti təhlükəsizliyinin təminatıdır. Novruz bayramı ilə əlaqədar dövlət yol polisi əməkdaşları gücləndirilmiş iş rejimində xidmət aparır və bayram günləri, həmçinin həftə sonları Bakıda, eləcə də respublikanın digər şəhər və rayonlarında fəaliyyət göstərən bütün qeydiyyat imtahan və texniki baxış şöbələri işləməkdədir. Ona görə də nəqliyyat vasitələrinin texniki baxışdan keçmə müddətinin bitməsi ilə bağlı SMS məlumat almış şəxslər istifadələrində olan avtomobillərini mütləq texniki baxışdan keçirməlidirlər. Bayram günlərində polisin gücləndirilmiş iş rejimində xidmət aparması və qeyri iş günlərində nəqliyyat vasitələri sahiblərinin və sürücülərin asudə vaxtlarının daha çox olması nəzərə alınaraq, nəqliyyat vasitələrinin texniki baxışdan keçirilməsi üçün paytaxtın Sabunçu rayonu ərazisində yerləşən texniki müayinə mərkəzi, Qaradağ rayonunda yerləşən müayinə mərkəzi, həmçinin nəqliyyat vasitələri ilə bağlı qeydiyyat hərəkətlərinin aparılması məqsədi ilə Baş Dövlət Yol Polisi İdarəsinin Qeydiyyat İmtahan İdarəsi və Respublikanın digər rayonlarındakı regional qeydiyyat imtahan və texniki baxış şöbələri bayram günləri hər gün saat 9-dan 18-ədək fasiləsiz olaraq fəaliyyət göstərir. Qeyd edək ki, texniki baxış zamanı təkcə avtomobilin texniki vəziyyəti yoxlanılmır, eyni zamanda onun mənsubiyyəti, qeydiyyat məlumatları dəqiqləşdirilir, cinayətkarlığa və digər hüquq pozmalara qarşı mübarizə tədbirləri həyata keçirilir. Bütün bunlar isə vətəndaşlarımızın həyat və sağlamlığının qorunmasına, təhlükəsizliyinin təmin edilməsinə xidmət edir. Odur ki, nəqliyyat vasitəsinin texniki cəhətdən saz vəziyyətdə olması hər şeydən əvvəl daha çox özümüzə lazımdır. Elə həm də buna görədir ki, nəqliyyat vasitələrinin texniki vəziyyətinin yol hərəkətinin təhlükəsizliyi və ətraf mühitin mühafizəsi baxımından tələblərə uyğun olması yol hərəkəti haqqında Azərbaycan Respublikasının qanununda öz əksini tapıb. Həmin qanunun tələblərinə əsasən yol hərəkətində istifadə olunan mexaniki nəqliyyat vasitələri vaxtı-vaxtında texniki baxışa təqdim edilməlidir. Əks halda sürücülər inzibati məsuliyyətə cəlb olunacaqlar. Bayram həftəsi davam edir. Bu bayram günlərində dincələnlərlə yanaşı, əksinə gücləndirilmiş iş rejimində çalışanlarımız da oldu. Onlar arasında yanğın söndürənləri xüsusi qeyd etmək lazımdır. Bugün bayram günlərində yanğın təhlükəsi və onun aradan qaldırılması üçün görülən işlərdən danışacağıq. Qonağımız Dövlət Yanğından Mühafizə Xidmətinin yanğın söndürmə qərargahının rəisi Xudat Nəbiyevdir. Xudat müəllim, bayramınız mübarək. Bu həftəni necə keçirdiniz? Baxmayaraq ki, vətəndaşlarımız dincəlir, ancaq biz gücləndirilmiş iş rejimində çalışırıq. Çağırışlar oldu mu? Çağırışlar oldu. Yanılarımızın sahibi var.
əvvəlkilərin nisbətən yanıların sayı azalmışdır. Bu da onunla əlaqədərdir. Yəqin ki, dünyada baş vermiş bu pandemi ilə bağlı yanıların sayı azalıb. Belə deyək də, insanlarımız artıq küçədə tonqal qalamaqdan biraz çəkinirlər. Tonqalla bağlı çalışlarımız az olmuşdur əvvəlki illərə nisbətən. Elə də ciddi yanımız olmamışdır. Bəs evlərdə bayram şamları? Evlərdə, deməli, ayın 21 tarixində 8-ci mikrorayonda yanğın baş vermişdir. 5 mərtəbəli yataqxana binasında məcburi köçülərin məşğullanışdığı ərazidə 5-ci mərtəbədə 2 mənzil yanmışdı. Təxminən hərəsi 12 kvadrat metr sahədə olmaqla yanğının geniş əraziyə yayılmasının qarşısı qısa müddət ərzində alınmışdır. Deməli, statistika gəldikcə 2020-ci ildə 1 yanvar tarixdən bu günə olan statistikanı qeyd etmək istəyirəm. 3671 yanğın hadisəsi qeyd alınmışdır. Bu il 2021-ci ilin yanvarın 1-nə bu gün olan tarixdə 1923 yanğın qeyd alınmışdır. Yəni təxminən 48% yanğın azalmışdır respublika üzrə. Onlardan təxminən 600 yanğın Bakı şəhərində qeyd alınmışdır. Yenə keçən ilə nisbətdə 11% yanğın sayı azalmışdır Bakı şəhərində. Bəs bu bayram həftəsində necədir rəqəmlər? Deməli, ayın 20-sindən 25-nə əgər götürsək, təxminən keçən ilə nisbətən eyni ilə qalmışdır. Keçən ilə 50 yanğın hadisəsi qeyd alınmışdır Bakı şəhəri üzrə. Bu il 49 yanğın hadisəsi qeyd alınmışdır. Xudat, mən bir daha bu bayram tonqalı məsələsinə qayıdaq. Bizdə o tonqalın qalanması ilə bağlı hansısa bir qaydalar varmı ki, normativlər? Bu ərazidə olar, digər ərazilərdə olmaz. Kimlər orada iştirak edə bilər, yəni böyüklərin nəzarəti filan, belə bir qaydalar var? Belə qaydalar var. Ümumiyyətlə, yaşayış sahəsində, yaşayış sektorunda məqsədə uyğun hesab olunmur bu tonqalların yandırılması. Nə üçün ki, evlərin arasında balaca uşaqların olması və deyir, ona görə də məqsədə uyğun deyil tonqalların yandırılması. Bəs ona nəzarət necə icra olunur? Yəni ki, gedib həyətləri yoxlayıb, onunla bağlı bir proseslər həyata keçirmək mümkündür? Onsuz da yoxlanılır. Dövlət yəni nəzarət xidməti tərəfindən ərazi üzrə sahə inspektorları bu işdə təlimatlandırır, insanları yoxlanılır. Eləcə də yerli icra orqanları tərəfindən müəyyən işlər görülür. Dərhal əgər hansısa bir təhlükə varsa qarşı alınır. Yaxşı olar ki, bayram öncəsi həftələrdə bununla bağlı maarifləndirici işlər aparılsın, yəni mətbuat vasitəsilə və ya orta məktəblər vasitəsilə. Ümumiyyətlə, elə televiziya verilişlərində də aparılır bununla bağlı, kanalların demək olar ki, əksəriyyətində maarifləndirmə işlərlə bağlı. Bizim tamaşaçılarımıza sonda tövsiyələriniz necə olar? Tövsiyəm odur ki, yanğın təhlükəsizlik qaydalarına riayət etsinlər. Yəni, özlərini qorumuş olur, həmdaşlarını qorumuş olurlar. Onların bir daha bayramlarını təbrik edirəm. Çox sağ olun, Xudat müəllim, minnətdaram. Çox sağ olun. Belə, əsas odur, təhlükəsizlik qaydalarına riayət edək. Bizdən bu qədər, siz isə işıqlandırılmasını istədiyiniz problemləri poçt ünvanımıza göndərə bilərsiniz. Hələlik.